Biz də bütün şəhidlərə Allahdan rəhmət diləyir, ruhları şad olsun deyirik. Növbəti sujetimizin qəhrəmanı Cəbrayıl rayonunun Cocuq Mərcanlı kəndinin sakinidir. Kəndi bir müddət işğal altında qaldıqdan sonra azad edilən Oqtay Həziyev düşmən təhlükəsinə baxmayaraq Cocuq Mərcanlıda qalıb. Oqtay Əbiloğlu Həziyev Cəbrayıl rayonunun Cocuq Mərcanlı kənd sakinidir. Onun doğulduğu kənd 1993-cü ildə Ermənistan silahlı qüvvələri tərəfindən işğal edilsə də, 1994-cü ilin əvvəlində ordumuz tərəfindən keçirilən Horadiz əməliyyatı zamanı azad olunub. Həmin vaxtdan doğma kəndinə qayıdan Oqtay Həziyev orada yaşamağa başlayır. Bir neçə gün öncə Azərbaycan ordusu tərəfindən azad edilən Lələtəpə yüksəkliyindən Cocuq Mərcanlının mütəmadi atəşə tutulması Həziyevlər ailəsini doğma kəndindən çıxıb getməyə vadar edə bilməyib. Oqtay Həziyev indi ordumuzun zəfəri ilə fəxridir. Fəxr edici bir ordumuz var. Mən onun şəhidlərimizin qarşısının hər birində diz çöküb baş əyirəm. Allahdan rəhmət diləyirəm. Qalan oğlanlarımızın Allah canı sağ eləsin. Mən inanıram, adım kimi də əminəm ki, zəfər çox yaxında və Şuşa dalasındadır, Allah qoysa. Oqtay Həziyevin həmkəndliləri də deyirlər ki, bu ərazilər gündüz vaxtları daha çox təhlükəli olub. Ermənilər Cocuq Mərcanlıda hərəkət edən hər bir canlıya atəş açıblar. Lakin indi kənddə sərbəst hərəkət etmək daha asandır. O Lələtəpə deyilən o təpəlik ermənin əlində olduğuna görə biz burada gündüzlər çox çətinlik çəkirdik, işləyə bilmirdik, çox vaxtı gecələr işləyirdik. Lələtəpə rəşadətli ordumuzun tərəfindən alınandan sonra indi Cocuq Mərcanlı kəndindən düz Beyləqan rayonuna qədər araz boyunda olan kəndlərin hamısı təhlükədən azad olmuşdur. Respublikanın bir çox şəhər və rayonlarında məskunlaşan Cocuq Mərcanlı sakinləri indi öz evlərini bərpa edərək geri dönmək niyyətindədirlər. Elnar İbrahimova, Daşqın Abdullayev, Faiq Kərimov.